Mən Şəmkir rayonunun Qılıçbəyli kəndi də yaşayıram. Abdullayev Xuluddin Əbdurrahman oğlu. Burada yani mən sahibkarım həmən bu sahədə. Bu fermada mənimdir. Yani hal-hazırda məni bu fermada Dələduzluq yolundan, Bayramov Rasim tərəfindən, İsayeva Xalidə tərəfindən, Dələduzluq yolundan mənim mülkümü yerlənmişdilər. Götürüb, deməli, burada polis rəisləri mənim əlimdə sənət olurla həmən bu mülkü mənim əlimdən, Dələduzluq yolundan polis rəisləri, prokuror məni 2017-ci ildə həmən bu sahədən uzaqlaşdırıblar. Yəni, heç bir sənəti əldə olmayıb. Əsas başda olmaqdan İsayeva Xalidə vəkil Dələduzluq yolundan mafiya şəklində polis rəisləri, prokuror, mən şikayətlər elədim ki, mənim mülkümü Dələduzluq yolundan əldə edirlər. Mənim, deməli, döydülər. Həmən bax o gözətçi kim döydü sizi? Kim döydü? Bayramov Rasim deyilən şəxsin başında olan Polad, ondan sonra Elsəvər, Ümid, bu adlı şəxslər məni həmən öz sahəmdə bıçaqladılar. Bıçağın izi, deməli, ma burada bıçaq izi, bax, turna izi bilinir. Mən getdim. Siz bu haqda şikayət verdinizmi? Bəli, ekspertiziyaya getdim mən. Şikayət elədim. Həmən işi ötbastır elədilər. Axırda qərar nə forma çıxdı? Qərar çıxdı ki, özü özünü bıçaqlayıb. Bu formadan da heç bir cinayət işi onlara aşmadılar. Mənim şahidim Gülara adlı bir qadın. Kimdir o Gülara? O deməli məni heç tanımır o. Həmən qadın gördü ki, mən bıçaqlanmışam. Yox, fermada mı bıçaqlandı siz? Yox, balinsədə o gördü ki, mən... Siz harada bıçaqlandınız? Mən... Sizi burada bıçaqlayanda siz adam var idi, şahit var idi, siz vuran... Bəli, mənim çobanlarım var idi. Çobanların adını... Bəhrəm. Bəhrəm gördü. Bəhrəm məni apardı öz olacağıma. Orada polis 102-yi yığdı, polis gəldi məni apardı balinsiyaya. Ondan sonra onlara heç bir cinayət işi açılmadı. Təkrar bir də öz torpağıma qayıtdım mən ki, yenə işlərim mən olam. Orada da məni döydülər, həmən gözətçi putqasını gətirəndə. Yenə də 400 manat cərimə. Həmən insanlar döydü. Həmən insanlar. Hə. Halbuki onlar 4 nəfər idi, bir nəfəri hallandırdılar ki, cinayət işi açılmasın. 400 manat dövlətə pul tutuldu. Nəysə, Dələduzluq yolundan bunların mafiyasına mənim gücüm çatmadı. Hər bütün orqanlara şikayətim, baş prokurorda şikayət edim, mənim şikayətimə baxmadılar. Bayramov Rasim deyilən şəxs onları, deməli, hamısına rüşvət verdi. Kimə rüşvət verdi? Polis rəisinə. Hansı polis rəisinə? Haranın? Ədələt Sadıqov, Gers bölgəsinə. Əsas pulu verdi Mavinə. Polis də töküldü, gəldi, qətnamə qüvvəsinə almamış məni öz torpağımdan qışın günündə çıxartdı. Yəni ki, dedi, sən burayı tərk eləməlisən. Heç bir icraçı gəlmədən polisin ixtiyarı yox idi ki, məni öz yanvar ayının 20-sində mənim qoynumun doğuş vaxtında, mənim o 850 qoynumu statistikada mənim qoynumun şəkili var. Statistikada mənim çotum gedir. 850 qoynu ağzı axşama məni ötürdülər düzə. Çobanlarımı da dağıtdılar. Həmin binaları, fermanı uçurtdular, pis günə qoydular. Məni də bir şər vaxtı çıxartdılar, öz ərazimdən uzaqlaşdırdılar. Ağzı axşama, gecə. Həmən 850 qoyundan bir dənə qoyunum qalmadı. İndi bu torpaq 99 il mənim olduğu halda, qətnamələrim olduğu halda. Deməli, məni polis rəisi, Ədələt Sadıqov, prokuror, bir də İsayeva Xalidə həmən bu mülkümdən məni uzaqlaşdırdılar, rüşvət alıb məni çıxartdılar. Amma məni elə çıxartmamalıydılar. Məni icraçı gəlməli idi. Deməli idim ki, qış aydı. Mənim qoynumun doğuş vaxtıdır. Möhlət verin 2 ay, 3 ay, sonra çıxım da, hava isinər çıxaram. Dedilər, mümkündür, çıxmalısan. Məcburam məni, döydülər, əldən əyəxtən saldılar. Mənim 4 çobanımı da dağıtdılar təmiz. O 850 qoynu məhvil edir. Mənim, siz 2020-ci ildə mənə təhlif elədi ki, 10.000 manat. Kim dedi, kim dedi onu? Rəisin Mavini, Gers bölgəsinin rəisinin Mavini. Adı nədir rəisin Mavini? Yasin. Hə,
Evet. Familiyasını bilmirəm. Yani benim öyle yetiliyim yoktu. O beni çağırdı ki bu putkanı burada beni döyəndə dedi 10 min ver, seni yerine astana vitileyim. Ben şikayet eledim ki beni icraçı çıxartmalıydı. Ama ona bakmayarak bunlar beni 10 min manadı ben bunlara verəsi olsam bunlar beni yerime təzdən astana vitileyib beni yerleştirmek istediler. O, onda da benim koynum kalmamıştı. Koynumu məhv eləmişdiler. Hamısında şəkili var məndə. Subutum var əlimdə. Ki, baxın, mən sentyabr ayının axırında mən bura 850 koyun gətirmişəm. Bayram Avrasi bugün iddia qaldırıb ki, siz ona 225 min pulla iddia qaldırıb və məhkəmə prosesi davam etdirdi. O haqda nə deyə bilərsiniz? O haqda mən onu deyə bilərəm ki, o 225 mini mənim gücüm çatıb onu ödəyəsi döyülən. Onu güclə döyüb, əldən ayaqdan salıb ma qəbiz yazırdılar. Onu... Sayeva Xalidə vəkil. Bəli. Şəmkir rayonunun deməli bütün müqəddərətini, yəni alverişini Sayeva Xalidə baxır. Rəislərdən, prokurordan, Temboli mən düzü nədir onu deyirəm. Prokurorundan bir sinifdə hüquqi qutarıflar bunlar. Məni kimi sahibkarın sözünü prokuror eşitməz. Məsəl indi nə tər oldu? Orada necə oldu? Orada 225 mini mənim boynuma qoydular ki döydülər məni ondan qabaq tanımadığım şəxslər ki sən orada gedib qəbiz yazıb o torpağı sən verməlisən Bayramov Rasimə. Axırı gördüm ki imkan vermir bunlar qəbizi də mənə yazdırdılar. Kim yazdırdı sizə? İsayeva Xalidə. Vəkil. Harda yazdırdı? Düzdə. Burada bax bu Ceyran çölü ərazisində. Harda yazdırdı? Bax o Kürünbəri üzündə o ağaçlıq olan yer var. Bax orada məni məcburan 6-7 adamla təzik eləyərək məni götürdülər öz fermandan, apardılar orada mənə qəbzi yazdırdılar. Amma bu şərt mənə allatdılar ki, bu qış sənin qoyununu qoyacaq burada doğmağa. Amma qoymadılar. Qəbzi mən verəndən sonra məni oradan kürünlər çıxartdılar, təmiz ərazidən uzaqlaşdırdılar. Torpaq qalsın Bayramov rəsində. Bugünkü gündə də mən gəlmişəm bu əraziyə. Hamısını, hektarını 1000 manatdan Bayramov rəsi arendiyə verib deməli başqa-başqa adamlara. Amma torpağın bu dəqiqə sahibi mənəm. 99 il müddətinə məndə qətnamə var, qüvvəsini almış qətnamə. Daşı gedib icraçıya gedibdir mənim o qətnaməm ki, icra elə. Bunun çıxarışını ver. Mən ala bilmirəm. İndi bugünkü gündə də hektarını 1000 manatdan verib arendiyə. O həmin pullarda gedir. Onun bir qismi gedir rəislərə, prokurora. Səhətimən bu gün Ali Paşa Batıya. Şəmkir rayonunu icra hakimiyyətinə mi, icra Şəmkir rayonu hüquq mühafizə orqanlarına müraciət eləmisinizmi? Dəfələrdən, yüzlər dəfə ərizələr gəlir. Kimə müraciət eləmisiniz? Alim Paşaya da, onun köməkçisi müavininə də, Qudrət müəllimə. Sonra gəlmişəm polis rəisinə demişəm, ərizə vermişəm ki, bu haqsız bir işdir. Heç biri baxmıyor. Sonra neçə dəfələrdən prokurorun qəbulunda olmuşam. Getmişəm baş prokurorun qəbuluna. Orada mənə deyiblər, get, sən öz torpağına yerləş. Heç bir xəbər çıxmıyor. İndi bugünkü gündə də mən, Atabala, həmən bu ərazidə 2001-dən almışam, bura 2000-ci ildən almışam. 2000-ci ildən burada mən çalışmışam, günü bugünkü günə kimi. Bax, bu torpaqda mən heyvandarlıqdan məşğul olmuşam, özüm də burada sahibkaram, MMZ-yəm. İndi ödənişini mən ödəyirəm, amma arendə... Hal-hazırda bugünə qədər torpağın ödənişini siz ödəyirsiniz? Bəli, bəli, bəli. Mən torpağın ödənişini də ödəyirəm, yəni qanlı çeklərim də var, amma bugünkü gündə mən öz torpağıma həsrətəm. Mənim putqamı gördüm də gözətçi putqasını nə günə qoydular. Bəli, bəli. Ha, məni döydükləri hadisə yeri olub orada, onu sürüb gətirib turluflar bura. Yəni ki, elə bil orada mənim döyülməm olmayıb, onun için əşyası uğurlanmayıb. Polis şöbəsi o işə baxmır. Yalandan polis rəisi mavini, mavi telefon nömrəsi verib, sənə aparıb yerləşdirəcək. Sonra bir də getdim ki, üstünə. Hər anın rəisi mavini? Gers bölgəsini. Kimdir adın? Yasin müəllim. Hə, sizə nömrə verib. Nömrə verdi ki, sizi 10 min manadı pulu. Gətirin, verin. Gətirin, mən sizi qaytarım yerinizə. Mən dedim, sizi... Məni çıxartmağa ehtiyarınız yox idi. Məni icraçı çıxartmalı idi. Qətnamə qüvvəsini alardı. O qarşı tərəf o 225 mini ki məcburu mənim boynuma qoyur ha. Onda mən o 225 minin qətnaməsi çıxıb qüvvəsini alasın. Onda icraçı gələr deyərdi, çıx burdan. Heyvanımı batırmazdı.
Ama ona bakmayarak məni icraçı yox, polis çıxartdı. Nə də onun əlində bir qüvvəsini almış qətnamə yox idi. 99 il qətnamə mənim adımadır. Şikayətə də xitam verilir. Oxuya bilərlər. Görsün ki, torpaq kimindir. Xəritə, müqavilə, 99 ili təsdiq edən məndə qətnamə var ki, həqiqətən 2001-dən 2007-yə kimi cənab Heydər Əliyevin qərarına düşdüm mən. Ondan sonra 99-u qüvvədə saxladılar ki, 2001-dən 2007-yə kimi Heydər Əliyevin verdiyi qərara düşdüm prezidentimizin. Aydın, sürətin mən bugünkü gündə tələbiniz nədir? Bax, prezidentin tələbimiz odur ki, burada hamısı saxtadır. Həmən bu rəislərdir, icra başçısıdır, prokurordur, İsayeva Xalidə vəkil, əsas da vəkil Xalidə, alveri eləyən Xalidədir. Qadın xaylağıdır. Məni 5 dəfə verdi məhkəməyə. Son sözünüzü prezidentim nə müraciətlə, nə tələb eləməsiniz siz? Buyurun. Son sözüm odur ki, mən xahiş edirəm cənab prezidentimizdən ki, mənə köməkdarlıq eləsin, kömək əlini uzatsın, bu haqsızlığı aradan götürsün. Mən öz torpağıma yerləşim. Bu gözətçi putkasını qoyan vaxtı, deməli burada məni döydülər. Bu Bayramov Rasimin adamları. Hadisə yerindən də götürdülər, haradakı döymüşdülər, bunu mən düşürdüm öz sahəmə. Deməli, həmən bax bu putqanı düşürdəndə məni döyüblər, özünü də bax bu günə qoyublar, yararsız hala. Bir dəqiqə bəri durun, qadınım. Burada bax bu putqanı, gözətçi putqanı gətdim ki, öz sahəmə qoyam. Yəni, o vaxtı Bayramov Rasim həmən o başında o saxladığı mafiyanı dedi ki, tutkanı məhv edin, özünü də döyün. Burada da məni döydülər, bax bu tutkanı da bax bu belə bir yararsız hala saldılar. Özünü də gətdilər, tulladılar buraya. Çinin əşyalarını da, haradasa da 1500 içində əşya var idim onun. Hamısını uğradılar. Mən də polisə şikayət verdim ki, bunu tutkanı qırdılar, qırdılar. Heç olmasa əşyasınısa da tapın görək kim uğradı. Onu da polis rəisi tapmadı qalanın. Eləcə də qaldı. Yəni, o iş açılmamış qalır. Deməli, rayonunkuna da şikayət verdim. Şəmkir rayonunun rəisinə. Prokurora da şikayət verdim. Bir də Gerç bölgəsinin rəisinə Ədələt Sadıqova. Onun mavini var. Yasin müəllim. Mavin. Yasin müəllimə dedim ki, sən bunu Çinin gedən əşyalarına mən şikayət vermişəm. Mən 1500 burada ziyan dəyər. Özünü də gətirib yararsız hala salıb, özümü də döydülər, bax bu halada qoydular. Çin əşyalarını da uğradılar. Bu adam danışır. Bax burada bax bu ərazi hamısı mənimdir. Hektarını 1000 manatdan veribdi Cahımata ki, hektarına 1000 manat alıb. Halbuki torpaq mənimdir. Qətnamədən 99 il müddətinə mənimdir. Xeyr ola, rəislərin, prokurorun, bacının, Sayeva vəkil Xalidənin vasitəsilə həmən pullar yığılıb, bir hissəsi gedir olara. Kimlərə gedir? Rəislərə, Ədələt Sadıqov, Yasin, prokuror, mən dəqiq adını bilə bilmirəm, getmişəm qəbuluna, yanıma deyib çıx çölə, heç qəbul eləmir. Amma halbuki bu dəstəkləyən Bayramov Rasimi, onun başının dəsini... Bayramov Rasimini dəstəkləyən bahçıdır Alim Paşa. Bir də onun Bayramov Rasimi başında olan yəni dəs mən öz torpağıma gedə bilmirəm. O dəsi o dəqiqə məni döyürlər, söyürlər, məni uzaqlaşdırırlar. Halbuki mən xahiş edirəm cənab prezidentimizdən ki, bu haqsızlığın qarşısını alsın. Ki, mən öz torpağıma gedim yerləşim. Məni 3 ildir uzaqlaşdırıblar. Həmən bunun torpağın gəliri hamısı vəzifə adamlarına gedir. Gəliləri gedir Ədələt Sadıqov rəis. Onun mavini, əsas da o mavindir. Burada bu pul haqqı hesablarına baxan. Prokurordur. İcra başçısının mavinidir, Qudrət müəllim. Bax, bu adamlar deməli burada rüşvəti alırlar, mən də uzaqlaşdırıblar öz torpağıma. Mənim, deməli, bu faktı, sübutunu, bax, hektarını
1000 manata veribdir. 200 hektar yer verəndə bu 200 min pul eləyir. Bu 200 min pulu Barımov Rasim məndən də 225 min tələb eləyir ki, kasıb adamdır. Təbii ki, məni o vəziyyətə qoyurlar ki, mən o 225 mini də ödəməyə gücüm yoxdur. Mənim adıma olduğu halda, sənətdə, həmin bu adam burada arenda yığır. Burada olubdur, deməli, 2019-da. Burada onun yerini də göstərə bilərəm. İndi əkinin arenda pulunu, Bayramov Rasim, başqa bir adama deyib yığ, matarisə. Torpağın əyəli bura. O gördüğün, orada tek yerler var ya belə. Onu mən qoyacağım. Yerimin qranısını, samıqdan mən qranısam. O herti oradan qoydurmuşam ki, burada, oradan ağrı samıq rayonundan gelir. Yani ölçülü ve neçə dəfələrdən gelir. Etbar işte. Bak burada mənim kızımı gətirdilər. Bak o binanın ikinci etajı. Aynə ki açıqdır. Evet, evet. Bak orada kadın. Evet. O ayna açık olan yerden kız isteyip özünü turluya, aynanı kırıp. Yani burada 6 saat onu saklayıblar. Bak bu polis bölmesinde. Bunun o etiketini de çek. O ikinci etajdan isteyip kız özünü turluya. Aydın çek. Ki hadise yerine gelip ki atamı ne bu güne koysun. Özüm bu polis bölmesinde bir sutka yatmışım. Beni yatızdırıblar. Beni yatızdırıblar burada. Bak onu çekiyorum bilemez. Düşür düşür. Ha. Deməli bir sutka mənə həmən hadisələr baş verməmişdən qabaq burada məni yatsıdırım ki sən orada qol çəkməlisin. Sonra mənə bir sutkadan sonra bıraxdılar. Bunlar. Burada mənim iki uşaqdan kızımı 6 saat saxladılar həmən bu polis bölməsində ki burada kışın günümde bu koyunu niye çöle töküştünüz? Yani halkı satkı olmuyor. Atam satmıyor. Atamın 850 koyunu var. Atam firması niye satsın? Dahası bunların mafyaları o kadar güçlü ki ben imkan vermekler. Ahırda o koyunu doğdurmanın derdinden ben yani onlara onlar benden el çekmirdi ki sen çıkmalısın. Yanvar ayının 20'sinde ben deməli, oradan mənim məcburi polisin əlindən çıxartdılar, çölə tökdülər. Çobanlarımı hamısını dağıtdılar. Apardılar, pul verib evinə qoydular ki, bu boyun yəsiz qalsın. Həmən 850 boyun, hamısı da ana qoyun. Şəkilləri var məndə. Hamısı məhv oldu. Sonra düşdülər binaların canına. Başladılar binaları uçurdu vazaqmağa. Şəkilləri var yenə. Əsas burada rol oynayan, bu işlerin başında pul alışverişi eləyən Sayeva Xalidi. Sayeva Xalidi deməli, həm prokurora, həm polis rəhbərinə, deməli, bu işlerin əsas başında duran Sayeva Xalidi. Sonra orada mənə verdi məhkəməyə ki, 100 min manat ziyan vurur, mənəvi ziyan vurur. Onun məhkəməsi getdi. Ondan sonra bir dəfə verdi, bana mənəvi ziyan vurur. Sonra verdi, maşın üstümə sürdü, mənə yaxamı cırıb zor təbbi eləmək istədi, zorlamaq istədi də belə deyək, nədər mədən olsun. Axırda Gəncə məhkəməsində Elçin Xəsməmmədov deyilən bir hakim, Allah ona kömək olsun. O dedi Xalidə, mən Şəmkirdə hakim işləmişəm. Hələ bu dələduzluğundan əl çəkmirsən. Bu böytanlardır. Sənin şikayətinə xitam verir. Əgər o elçi xəsmində o olmasa, həmən hakim, ayrı hakim olsa, orada mənə iş verəcək. Amma o onu tanıyır dedin. O gördü ki, bu böytan, yəni şərdir bu. Yani o mülkü elde eləməkdən ötəri, mülkü elde eləməkdən ötəri. Xalidəni salıblar qabağa ki, sən qadın xaləsən. Bunu şərrə elə, buyur, girsin türmüyə, biz də qəddaməni çıxardaq, mülkü yələdək. Qəddamə bu bəsini alsın da.
indi mən büyük gündə həmən Xalidə deməli, stan verəndən sonra Xalidə məndən əl çəkdi. Ondan sonra məni verənmədi məhkəməyə. Elçi Xasmanbazov hakim Gəncədə ağır cinayətdə baxdıran. O dedi ki, Xalidə, sənin şikayətinə xitam verir. Onunla da Xalidə daha məndən şikayət verə bilmədi. İndi də hal-hazırda Daldeydə hərəkət edirik. Daldeydə. 2017-də mənim bir qətnamə çıxıb qüvvəsini də alıb. 2017-dən bəri mən icraya yönəldiblər ki, icra ilə bu torpağa çıxarış verdi. Yəni, mən onu icraçının yanına gedirəm dəfələrdən ki, bunu nə icra eləmirsən? O da qayda bana deyir ki, mən icra eləyə bilmirəm. Ona görə mənə, deməli, icra batısı, rəislər tapşırıb ki, daşınmaz əmlaka gedirəm ki, mənim çıxarışdan təmir elə də torpağımı. Mənim əlimdə qətnamə sənədlərim var. Deməli, deyir ki, yox, mənim gücüm çatmır. Mənə icra batısı tapşırır ki, o işi düzüb qoşma girəndə icra eləmə. Ona görə polis rəisi də o işə protifdir ki, icra olunmasın. İndi həmən o 2017-nin qətnaməsi qanunu 99 il qüvvəsini alıb, mənim əlimdə sənətim də var. Baxa bilərlər. Əgər mən böyütən, əgər icraya getmirsə də həmən mənim torpağım ki, icra olunsun, çıxarış verilsin bu adama. Bugünkü gündə mən çıxarışımı ala bilmirəm. Bax, ondan əziyyət çəkirəm. Lazımlı yerlərə də mən müraciət edirəm. Heç kim o işə, deməli, şərait yaradıb mənim çıxarışımı ala bilmirəm. Yəni, icra olunmur da bu. O, deməli, icra batısı Alim Paşa tapşırıb ki, icra eləmir. Ona görə də baxmam belə bir vəziyyətdə. O İsayeva Xalildədir. O, yəni, mənim işimin düzəlməyini qoymur ki, imkan vermir ki, mən çıxarışımı alam.